Uşaqlarda geniş yayılan problemlərdən biri nitq qüsuru. Bu problem nədən qaynaqlanır? Qüsursuz nitq korreksiya mərkəzinin rəhbəri, peşəkar defektoloq loqoped Esmira Qafarova deyəcək. Hal-hazırda aktual problemlərdən olan kəkələmə, autizm, Down sindromu, serebral iflic və digər nitq qüsurlarının yaranma səbəbləri və korreksiya yolları haqqında Yaşamaq Gözəldir verilişində danışacaq. Qorxu və yaxud da sevinç hissi balacalarda kəkələməyə gətirib çıxara bilərmi? Niyə bu problem oğlanlarda daha çox rast gəlinir? Bütün suallara canlı yayında aydınlıq gətirəcəyik.